Əfqanistanlı bir uşağın məhz Səməd Vurğunun kitabını istəməsi mən ilk əvvəl təəccübləndim, daha sonra isə bu mənə maraqlı gəldi. Mən könüllü olmuşam. Mən Elmir Səmədli, 2 ildir ki könüllü fəaliyyəti ilə məşğulam. Mən könüllü olduğum sosial proqram daxilində biz astronavtlı ailələrin uşaqlarına məktublar yazdırırıq və daha sonra bu məktublardakı istək və arzular xeyirxah insanlar tərəfindən reallaşdırılır. Yenə həmin günlərdən biri biz qaçqın miqrant uşaqların yanında olarkən yenə məktub blanklarına uşaqlar öz istək və arzularını qeyd edirdilər. Bu zaman məktubların tərtib olunmasına nəzarət edərkən bir uşaq daha çox diqqətimi çəkdi və onun məktubunu oxumağa başladım. Bu məktubu oxuyarkən fikir verdim ki, bu uşaq digər yoldaşlarından fərqli olaraq top və geyim əşyası deyil də məhz Səməd Vurğunun şeir kitabını istəyirdi. Əfqanistanlı bir uşağın məhz Səməd Vurğunun kitabını istəməsi mən ilk əvvəl təəccübləndim, daha sonra isə bu mənə maraqlı gəldi. Mən başa düşdüm ki, Əfqanistanlı bir uşağın Səməd Vurğunun kitabını istəməsi bizim milli mənəvi dəyərlərimizin səciyyəsi deməkdir.